Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə, Cəlilabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri növbəti əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini saxlanılıb. Şəxsi axtarış zamanı ondan psixotrop maddə metamfetamin aşkarlanaraq götürülüb. Davam etdirilən əməliyyat tədbirləri ilə onun psixotrop maddəni əldə etdiyi şəxsin rayonun Məşədilər kənd sakini olduğu müəyyən edilib və o idarə etdiyi VAZ markalı avtomobildə saxlanılaraq rayon polis şöbəsinə gətirilib. Onun üzərinə və idarə etdiyi avtomobilə keçirilən baxış zamanı 1 kilogram 220 gram heroin, 2 kilogramdan artıq qurudulmuş marixuana, 10 gramdan artıq tiryək, metadon həbləri, 1 ədəd optik cihaz, elektron tərəzi və bıçaq aşkarlanaraq götürülüb. Faktla bağlı zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir. Ayşə Məmmədli, İlqar Mustafayev, Dünya TV.